Hər vaxtınız xeyir olsun. Bütün izləyiciləri salamlayıram. Yəni artıq 5-cidir, 6-cıdır Discovery Sportlarda. Maşallah olsun ki, satılır və növbəti olaraq davamlı şəkildə satışa gəlirlər yanımıza. Nə ətraflı çəkək bunları göstərək izləyicilərimizə. Deməli, ikisinin də ili 2015-dir. İki motordur, Ford motorları olur bunlar. Yəni, pis maşınlar deyil. Yəni, əslində qalsa, qəşəy maşınlardır. Maşallah olsun. Yəni, internetdə 36 minə, 35 minə, hətta bazarda özüm rastlaşmışam ki, 37 minə təklif edirlər. Yəni, arxasını çəkir, bagaj hissəsində göstərək. Səliqəli maşındır, pis maşın deyil. Ehtiyatçılərdir, qardaş alıb bəzilərin. Deyir, elə bu ehtiyatçılərin hesablasın, 1-2 min pul vermişəm. Damları şüşədir, hər ikisi. Yürüşü səhv eləmirəmsə, 160 neçə min kilometr olmalıdır, bir dənə baxın. Gələyim mən müharibə iştirakçıları ilə iş. Damı çəkdiyini göstərdim. 154 min kilometrdədir yürüşü bunun. İli 2015, bunun qiyməti 27.500 manat. Keçək digərin çəkək. Bu avtomobil də sahibinin bildirdiyinə görə 5 kraskadır. Maşının kraska deyəndir, heç bir detalı yoxdur. İli 2015-dir, 2 motordur. Gördüyünüz kimi də ideal vəziyyətdədir. Yəni, hər iki maşın maşallah, maşallah idealdır. Açarsız daxil olmadı, damı şüşədir. Salonlara səli gəlir. Gül parçası. Bu avtomobilin də qiyməti 1000 manat qaradan ucuz. 26.500 manat. Bu avtomobili metalikdir. 8.000 manat ilk önləyiş eləməklə lizinqdən də əldə eləyə bilərsiniz. Lizinqdən də daxili kredit, birbaşa sahibi ilə. 36 aya qədər deyir krediti köməkliyi göstərirəm. 2015-dir, 2 motordur. Maşınlar da gördüyünüz kimi, maşallah, ofisimizdə də hər iki avtomobili yeri gəlsə digərində kreditdə salmaqda köməkliyi göstərərik. 26.500-ə metalikdir, 27.500-ə qaradır və ofis haqqı. Əlaqə nömrəsi səhifədə qeyd olunub. İstənilən vaxt gəlib avtomobillərimizə baxa bilərsiniz. Üçüncü mikrofonda da ünvanımız Əcəm metro stansiyasının yaxınlığında. Əlaqə nömrədəki dediyim kimi səhifədə qeyd olunub. 360 kameralar da var, maşallah, qabaqda buferin altında gördüyünüz kimi. Yəni, bundan artıq nə maşın? 2015-in Hyundai-ə düşürək bu qiymətə.